Bu gün sizlərə dolu alət arabalarını təqdim edəcəm. Alət arabalarımız 4 fərqli çeşiddən ibarətdir. Bu iki modelimiz 7 siyirmədən ibarətdir. Bu formada kilidləri mövcuddur. Digər iki arabamız üzərləri paslanmazdır və 7+1, yəni əlavə siyirmələri mövcuddur. İçərisindən çıxan və yandan açılan. Daha sonra 16 fərqli istiliyimiz var. Onları bir-bir sizə təqdim edeyim. Arabalarımızı istəyə uyğun komplektləşdirə bilərsiniz. Məsələn, arabanı seçirsiniz və içərisinə lazım olan içlikləri yerləşdirirsiniz. Bu və digər məhsullarımızı Babək və Crescent Mall filiallarımızdan əldə edə bilərsiniz. Babəkdə olan mağazamız 9-dan 7-yə kimi, Mallda olan mağazamız isə 10-dan 10-a kimi fəaliyyət göstərir.